Bakının Binəyə qədimdən deyərlər, 32 kəndi olub. Həqiqətən də Bakıda orta əsrlər dövründə 32 kənd olub. Sonradan o orta əsrlərin axırından 17-18-ci əsrdən üzü bu yana Bakıda o cümlədən Şağanda da hələ əhalinin sayı çoxalıb və nəticə etibarilə Bakı kəndlərinin bir neçəsinin sayı artıb. Yəni 32 kənd olub. Əgər hörmətli tamaşaçılar, izləyicilər baxsalar görərlər ki, Qız qalasının üzərində olan çıxıntıların sayı da 32-dir. Onlar simvolizə olunub Bakı kəndlərinin sayına. 32 kənd olub. Bu kəndlərin içində ən qədim kəndlərdən biri gərəyincə Azərbaycan ədəbiyyatında, Azərbaycan mədəniyyətində, Azərbaycan tarixində, ictimai həyatında rol oynayan insanları baxımından, şəxsiyyətləri baxımından Şağan da özünə məxsus yer tutur. Şağan sözünün mənası qədim Çağan Türk tayfasının adı ilə bağlıdır. Və Çağan Türk tayfası çox böyük el olub. Tutmuş Türkiyədə, tutmuş Qazaxıstanda, Cənubi Sibirdə və digər yerlərdə Çağan tayfaları çox saylı olubdur. O cümlədən də bu Şağan. Yəni bu ona dəlalət eləmir ki, Şağan məhz deyək ki, Çağan tayfasının gəlməsi ilə əlaqədar meydana gəlmişdir. Yox. Əslində Çağanın tarixi yaşayış məskəni olaraq tarixi 5000 illə ölçülür. 5000 ildir. Ən azı arxeoloji faktlar deyir. Lakin Çağan tayfasının burada məskunlaşmasının tarixi təqribən bir 1000 ildir. 1000 ildir. Buradan çox görkəmli qeyd elədiyim kimi şəxsiyyətlər çıxıb, akademiklər çıxıb burada. Dünya şöhrətli Azbəy Sultanov, akademik. Yəni bu akademik deyil, astronomiya elminin Azərbaycanda əsasını qoyub, Şamaxı Rəsətif xanasının əsasını qoyub və ilaxı. Bunlardan biri də Azərbaycan teatr sənətində, Azərbaycan kino sənətində yeri olan insanlardan biri də Hamlet Xanzadədir. Bu kəndin, bu kənddə doğulub, bu kənddə boya başa çatan insandır. Lakin cavanlıq illərindən, yəni yeniyetməlik və cavanlıq illərindən şəhər həyatında yaşayıb. Lakin ölənə qədər belə demək mümkünsə, buraya ilə heç bir əlaqəsini kəsməyib və hətta onun məzarı da elə Şağan qəbristanlığındadır. 7 oğul kino ki var, Azərbaycan kino sənətində çox böyük iz qoyub, Səməd Vurğunun adını daşıyan senarisi əsasında, sonra çox mükəmməl bir rejissor işi olan bu kinoda sözün əsl mənasında Hamlet Xanzadənin özünə məxsus bir yeri vardır. Orada bir epizod vardır. Demək bu məscidin üzərində orada təbii ki tamaşaçılar bilmirlər ki bu uçulub, sökülüb, dağılmış bina nə binasıdır. Təbii ki onu bilmir. Onu ancaq biz Şağanda yaşayanlar kinoya baxan kimi deyir, bizim məsciddir bu. Çünki o kinonun o çəkiliş yeri, o məqamı, bəlkə də kinonun ən demək yadda qalan o epizodlarından biri o döyüş səhnəsidir. Bilirsiniz, orada təkcə döyüş deyil, o ideoloji bir mübarizənin məqam yeridir ora. Yeniliklə köhnənin, sovetlə sovetə qarşı olan münasibətin bir məqamıdır o döyüş yeri, o məscid. O, belə deyək də, kino rejissor, senarist, həmin məqamı seçəndə təsadüfü seçməyib. Və çox şükürlər ki, Hamlet rəhmətlik də həmin məqamın, həmin epizodun məhz Şağanda çəkilməsinin təşəbbüskarı olub ki, məhz bizim kənddə belə bir yer vardır. Orada bir şey vardır, bizim bu məscidin, Şağan məscidi. 1895-ci ildə inşa olunub bu məscid. Demək, o bir məqam vardır orada, demək, at arabasının təkərinin, at arabası təkərinin o belə bir başşağa, başyuxarı deyiləm bu kənd ləhcəsində də bir yeri var. O məscidin gün çıxan əlindədir. Məscidin gün çıxan əlində şərq tərəfi, məscid o tərəfə baxır. Onun qabağında bir yol gedir, piyadalar üçün yoldur. Ora zamanında daş döşənmişdi. Adı daşlar döşənmişdi, o daşların nə bilim, qədim tarixi vardı. O təkəri, araba təkərini məhz oradan buraxırlar, o fırlana gəlib və bizdə iki məhəllə var Şağanda, bir yuxarı məhəllə deyərlər, bir aşağı məhəllə var. Aşağı məhəlləyə doğru, məscidin yanından o fırlana çıb gedir. Birisi, o təkərin buraxılması da, birisi o dövrün kino rejissorları həm çox ağıllı,
məntiqli, düşüncəli məqamlar, anlar sezirdilər. O təkərin bırakılması belə baxanda, hə nə də təkərdir getdi də, bu nə mənadır? O, çox böyük məna daşıyan bir məqamdır, bir epizoddur. Yenə təkrar edirəm, köhnəliklə təzəliyin, inqilabla, inqilabı olan münasibətin göstəricələridir. Həyatın çərxi fələk olan dolanmasına işarədir həmin təkərin fırlanması. Yəni, o kino çəkiləndə bizim yaşımız, mənim şəxsən yaşım imkan verir ki, o kino çəkilən epizodlarda biz orada uşaqlar, dəstək uşaqlar idik, kənd dilində deyirəm, uzaqdan durub tamaşa eləyərdik. Və döyüş, o həmin məsciddə, məscidin bayaq dedim tarixini, o təqribən keçən əsrin, 20-ci əsrin 60-cı illərin əvvəllərində o sub dağılmışdı damı. Bilirsiniz, o vədələr Bakı və kəndlərində damlara bağlamasın, damın üstünü bağlamasın torpaqdan istifadə edirlər. Hansı torpaqdan? Balaxanı torpağından. Balaxanı kəndi var. Ona Balaxanı torpağı oradan gəlirdi. Ya ona Balaxanı torpağı deyirlər, ya da Bəlxanı. Yerli rəsədə Bəlxanı torpağı deyirlər. Niyə o torpağdan? O torpağın tərkibi ki, Balaxanı ki, neft bölgəsi olub, həmin torpağla neft qarışı əsrlər boyu. Su da gəndə, yağış da gəndə, yağıntı da gəndə onu bıraxmır. Çünki tərkibində neft var, yağ var. Ona görə bütün damlar o vədələr, elə bizim öz yaşadığımız evin damıdır. Bütün də kənddə mənim gördüyüm, Abşeron bütün kəndlərdə, oradan torpaq aparırlar, damı bağlayırlar. Demək, həmin məscidin damı da o Balaxanı torpağından tökülmüşdü. Və sonra iş elə gətirdi ki, baxımsızlıq gedigəl olmadı məscidə, Sovetlər dövründə filan bəhməkan. Dam başladı dammağa. Və bilirsiniz, Abşeronun da dam örtüklərindən biri də qır deyərlər. Və nəticədə onun damını qırradılar. Məscidin damını ki, dammasın. Belə gəldi ki, yenə gəlirəm o dövrün hadisələrinə. Həmin devirdə kiçik devlət əhəmiyyəti olan binalardan birinin damını qırramaq lazımdır, qır yoxdur. Buranın məscidin qırını gəlib yığıb apardılar. O öz işlərini gördülər. Nəticə etibarilə demək, məscid yağıntılar ucbatından usuldu, dağıldı. Və o kino çəkilən məqamda demək, məscid usulmuş vəziyyətdə idi, təbii ki, və onun o damın şərq divarının üstündə gedir vuruşlar. Sonra yenə təkrar edeyim ki, 90-cı illərin, 94-cü illə məscid yenidən bərpası idarəsi tərəfindən Şahan məscidi bərpa olundu. Və bugünə qədər də o kəndimizin, hətta qonşu kəndlərdən də ibadətə gələnlər vardı. Yəni, çox abad, çox demək, mədəniyyət nöqtəyi nəzərdən, arxitektura nöqtəyi nəzərdən çox gərəkli bir məsciddir. Ona görə bu gündə o məscid insanlarımızın istifadəsindədir və həmişə də inanırız, bizim bir çoxumuz, şəxsən mən o kinova baxanda bir dəfə görmüşəm, adam kinova bir dəfə baxar, iki dəfə baxar. Ancaq mən dəfələr o kinova baxanda deyirəm, bizim məscidimiz baba olur, bura bizim məscidimizdir. O bizim tariximizin yaşam yeri oldu o kinova.